Kreditlər üzrə gecikmələrlə görə cərimənin yazılması məsələsi ilə bağlı Azərbaycan Banklar Assosiasiyası tərəfindən bəyanat verilib ki, moratorium tətbiq olunur. Həmin müddət ərzində gecikmələr yazılmırdı. Yeni Avazkom APA-ya istinadla xəbər verir ki, bunu Nazirlər Kabineti yanında operativ qərargahın brifingində Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov deyib. O bildirib ki, bu bankların özünün könüllü qərarı olub. Könüllü qərar olduğuna görə seçimdə onların özündədir. Onlar da bunu bilərəkdən edirlər. Başa düşürlər ki, bugün sahibkarlara, insanlara kömək etmək lazımdır. Ola bilər ki, imkanı olan insanlar ödənişdən boyun qaçırmaq üçün yaranmış situasiyadan suistifadə etmək istəyirlər. Banklar da bunu biləndə həmin şəxsləri cərimə etməyə məcbur olurlar. Yəni, bu alət yardım üçündür. Hamımız bir-birimizə yardım etməliyik. Əgər haqsız cərimələrlə bağlı konkret fakt varsa, bunu araşdıra bilərik deyə Azərbaycan Prezidentinin köməkçisi vurğulayıb.